Salam dostlar və kanalımız abunəçiləri. Bugünkü videoda mən sizlərə ədv-geri-al.az saytında sizin şəxsi kabinetinizdə yığılan məbləğin birbaşa plastik kartınıza köçürülməsinin üsulunu izah edəcəm. Qısa formada sizdən artıq da xahiş edirəm bu videonu bəyənin və paylaşın ki, digər şəxslər də bundan yararlana bilsinlər. Bunun üçün kabinetə daxil olandan sonra köçürmə bölməsinə klik edirik. Köçürmə bölməsinə daxil olduğumuz zaman gördüyünüz kimi balans yenidə göstərilir. Onun aşağı hissəsində köçürdəcəyiniz məbləğ, yəni ki, yığılan toplanmış məbləğdən plastik karta nə qədər köçürdəcəksinizsə, həmin məbləği qeyd etmək üçün xana. Daha sonra sağ tərəfdə gördüyünüz kimi mədaxil ediləcək kart, yəni kart haqqında məlumat, 16 rəqəmli şifrəsi. Və saytı alan sizin adınız və familiyanız. Mən indi öz plastik kartımı daxil edəcəm. Amma ki, köçürməyəcəm. Sadəcə toplansın deyəni, hələ köçürdümürəm. Sadəcə sizə nümunə olaraq bunu göstərirəm. Ben burada bir mod qeyd edirəm. Bir mod qeyd edəndə köçürmə et bölməsinə klik edəndə sağda yuxarıda göz yazılır. Köçürmə məbləği 5 AZN və 500 AZN-ə qədər, 5 AZN-dən 500 AZN-ə qədər olmalıdır. Yəni minimal köçürmə məbləği 5 manatdır. Maksimal isə 500-dür. Bunu yəni ki nəzərə alın. 5 manatdan aşağı olanlar bu məbləği köçürə bilməyəcəklər. Bu qədər dostlar. Əgər hansısa bir sualınız ya da çətinliyiniz yaransa, buyurub şərh bölməsində ünvanlaya bilərsiniz.